Hafiz Altıyev'in vəzifəsindədir. Müxalif bir partiyanın nümayəndəsi kim özünü təqdim edir? Müxalif partiyanın nümayəndəsi olduğunu deyir. Müxalif partiyanın nümayəndəsi olmayıb bu. Bunun üçün pis söz deyirlər. Mən qadın xeyrəsini demək istəmirəm sizə. Nə deyirlər? Daha deyə bilərsiniz. Nə deyir? Mən ayım dəxi deyim. Dillər qalıb oydur. Özünə deyirlər qalıb oydur. O başqalarına deyir. Hava özü üçün deyirlər. Siz bura... Mən 82 yaşım bana yalan danışmıram. Sizi bura kim dəvət edir? Bu İlham Əliyevin adamıdır.